Bizim yeni dərsimiz olacaqdı şifrə proqramlar. Başlıq ilk övər şifrə proqram birinci hissədə. Şifrə proqram nədir? Adından da bəlli olduğu kimi şifrə proqramda da şifrələnmə var. Yenə burada rəqəmlər, hərf və ya simvollarla şifrələnəcəkdir. Amma şifrələr mövzusundan fərqli olaraq bu mövzu hesablamalar üzərində qurulur. Biz bu mövzunun birinci hissəsində görəcəyik toplama, alt-alta toplama və çıxmanın hesablaması, ikinci hissəsində də görəcəyik, alt-alta vurma və çubuqlu bölmənin hesablanması. Əvvəldə şifrələnmə qaydalarına baxaq. Şifrələnmə qaydələri ki, burdakı hərflər müəyyən rəqəmlərlə ifadə olunacaq. Məsəl üçün bizə A, B və C verilibsə, ABC. Bu qətiyən biz bunlara vurma kimi baxırdıq mənim. Bu ABC üç rəqəmli ədədidir. Bunun üzərindən bir vektorla göstərəcək də göstərsə də göstərməsə də əslində göstərməlidir düzgün yazılışında. Biz buna üç rəqəmli və ya təkcə AB şəklində verirsə, iki rəqəmli ədədlər kimi baxacağıq. ABC misalın daxilində istifadə olunursa, təkcə ABC + B C A kimi verilsə, artıq burada üzərinə xəttlə göstərməyə ehtiyac yoxdur. Təkcə başına çənarda bərabər sual kimi yazırsa, burada üzərinə ehtiyac var ki, bilək ki bizdən üç rəqəmli və ya iki rəqəmli, dörd rəqəmli ədəd şəklində soruşur, onlar arasında qətiyyən hesablama aparmır. Şifrələrimin formalarına gəldik. Hər biri bir rəqəmə uyğundur. Bunlar müxtəlif rəqəmləri ifadə edirlər. Biz A-ya, B-yə o zaman eyni rəqəm götürə bilərik ki, mütləq o misala yana xüsusi bir şərt verilməlidir. Məsələn, belə bir şərt verilsə ki, A > B-dən, biz onda A-ya, B-yə eyni rəqəm verə bilərik, çünki bizə verdiyi bir şərt var. Bu şərtə əsaslanıb deyərik ki, A da B də ikisi də 5dir, 3dür və ya hər hansısa bir rəqəmdir deyə bilərik. Əgər xüsusi bir şərt yoxdursa, onda biz onları həmişə bir-birindən fərqli rəqəmlər kimi götürməliyik. Onun üçün də bu suallarda bizə iki cür şərt veriləcəkdir. Şərtin biri belədir. Deyək ki, məsəl üçün A, B, C bir-birindən və 0-dan fərqli rəqəmlərdir. Özü konkret deyək ki, hamsifətdledir və 0-dan fərqlidir deyirsə, biz orada heç birinə 0 da verə bilmərik. Bir də belə bir şərt növbə var ki, ABC bir-birindən fərqli rəqəmlərdir. Yəni 0-ın adını çəkmirsə, onda hər hansı birinə 0 verə bilərik. Amma 0 veririksə də, 0 əvvəldə gələn ola bilməz. Yəni bura ABC əvəzinə 075 şəklində yaza bilmərik. Çünki 0-la başlayan 3 rəqəmli ədəd yoxdur. 0 istifadə olunacaqsa, 705 kimi ortada və ya 750 kimi axırda istifadə oluna bilər. İstənlən aldə 0 əvvəldə gələ bilməz. Və ya tək başına bir rəqəmdirsə, məsələn, n bərabər sualdırsa, m-ə 0 verə bilərik. Bunun problem yoxdur. Yəni heç nəyin əvvəlində və ya axırında gəlmirsə, tək başınadırsa, özü də 0 qiyməti ala bilər. Amma hansısa ədədin əvvəlindədirsə, biz ona 0 qiyməti qətiyyən vermirik. Bu oldu şifrələnmənin forması. İndi gələk baxaq görək, bizim mövzumuzdakı suallar hansı üsullarla həll olunur. Suallarımızın həlli qaydasına gəldikdə, iki tipdə suallar var mövzu daxilində. Birinci tip odur ki, müəyyən qaydaları var, həmin qaydalarla həll eləyəcək. İkinci tip odur ki, bulardan çenar, yəni heç bir qaydası olmayan suallardır ki, onları da həll etmək üçün yerinə uyğun rəqəmləri seçərək yazmaq lazımdır qaydası olan suallar elə də çox deyil. Mövzunun harda-sə bir 10-15 sualını, 20 sualını əhatə edir. Qalan yerdə qalan böyük bir hissə yerinə rəqəm qoymaqla yazılan suallardır. Bu deyəcəyimiz qaydalar elə bir qaydalar ki, yəni o qaydaları bilmədən də o sualı yazmaq olar, yerinə digər üsullarla rəqəm qoymaqla yazmaq olar. Sadəcə qaydalar vaxta təsir eləyir. Qaydasını bilməklə bir neçə saniyəyə yazırıqsa sualı, bilmədən onu həll eləyəndə bir neçə dəqiqəmizi, üç dəqiqəmizi, beş dəqiqəmizi, yəni daha çox vaxt da aparır. Ona görə vaxtda qalıb gəlmək üçün o qaydası olan sualların qaydalarını bilməliyik. İlk öncə başlayaq qaydalarla, hansı qaydaları bilməliyik, onlarla tanış olaq, ondan sonra keçib digər suallardan da həll edərik. Əvvəlcə belə bir suala baxırıq. Məsələn bura yazıram A B C sıxılsın C B A. Alınır Y f və 7. Sual verilir. y üstəgəl f bərabər suala. Deməli, bu sualın cavabını tapmaq üçün belə bir qayda əldə edəcəyik. Bir üç rəqəmli ədəddən bir üç rəqəmli ədəddən həmin üç rəqəmli ədədin tərsinə çıxanda ABC-dən CB-yə çıxanda Qayda belədir ki, alınan cavabda hər zaman ortadakı rəqəm 9 olur. Kənardakı rəqəmlərində cəmi 9-a bərabər olur. Yəni y + 7 bərabər olmalıdır 9-a. Bu 7 isə onda y alacaqdır 2 qiymətini. Y2, F də 9 olduğu üçün testin cavabı elədir 11. Bu bir qaydadır. Bu həmişə tətbiq edə bilərik. Amanə ayəti ancaq 3 rəqəmliyə və ancaq çıxma işarəsinə və ancaq da tərsinə çıxılanə. Başqa bir ədəd çıxılarsa belə bir, bir qayda qətiyan deyə bilmərik. Bir 3 rəqəmli ədəddən öz tərsini çıxırıqsa, alınan cavabda ortadakı rəqəm hər zaman 9dur, kənardakı da rəqəmlərinin cəmi 9dur. Bir də bunun 2 rəqəmli versiyası var. 2 rəqəmli ədəddə isə AB - BA dırsa, burada məsələn 1 5 veribsə Burda da bir k adırsa, k bərabər sual yadırsa, k bərabər suala. Deməli, onda nə olacaqdır? İki rəqəmli üçün də qayda bilədir. İki rəqəmli ədəddən öz tərsin çıxanda alınan cavabın rəqəmləri cəmi 9dur. Üzə sağ tərəfdə 5 verilsə, onda k-nın yerinə 9 olması üçün k bərabər 4 götürməliyik ki, 4 ilə 5 bizə 9u vermiş olsun. Deməli, üç rəqəmli və iki rəqəmlidə belə bir qayda oldu. Üç rəqəmlidə Orta doqquz, kənarların cəmi doqquzdur. İki rəqəmlidə isə öz tərsinin çıxanda alınan cavabın rəqəmləri cəmi doqquzdur. Ha bu qaydanı harda tətbiq eləyəcək? Məsələn, birinci sualda tətbiq eləyə bilərik. ABC - CBA-nın öz tərsinin çıxdığı üçün bizdən soruşur ortadakı rəqəmi, yəni L-i birbaşa 9 cavabı götürə bilərik. Qaydasını biləndən sonra oldu bir neçə saniyəlik bir sual. Və ya həmçinin ikinci sual. 1-ci sualda yenə fiqurlarla heç bir fərqi yoxdur. Baxanda ədədə öz tərsi çıxıb bulduzu soruşur. Ulduz nədir ortadakı? Ortadakı rəqəm ilə olacaq variantı, E variantı 9. Bu oldu bizim birinci qaydamız. Təbii ki, buna aid testlər e, cütləvi deyil. Elə 2 dənə belə nümunəmiz var idi. Əsas nədir? Bu qaydalar əsasında həmen e, bu qayda əsasında bu testləri əsasında həmen qaydanı yaxşı yadda saxlamaq. Sonra Belə bir qayda 4-cü sualın bir qaydası var. 4-cü sualın da qaydası nədan ibarətdir? Bu sualımızda bizə iki rəqəmli ədədlərin toplanması verilir və müəyyəb 286 cavab verir. Bizdən isə a üstə gələk b cəmini soruşur. Biz a üstə gələk b cəmini 3 fərqli üsulla tapa bilərik. Gəlin indi fərqli üsullar hansılardır baxaq. 1-ci sual riyazi üsuldur. Riyazi üsul ə, ən vacib bilməli üsullardan biridir. Çünki bir çox hallarda keçərlidir. Bu misallarda başqa misallarda da keçərlı olacaqdır. E, ona görə çox istifadə edəyəcəyimiz üçün yaxşı-yaxşı bilməliyik. Riyazi su necədir? AB ədədi əvəzinə burda onu ayrılıq mərtəbə vahidlərinə götürüb yazırıq. 10A + B. B təcrlikli olduğu üçün, B A onluqda olduğu üçün 10A şəklində. + B A əvəzinə Yenibudəfər onluqta olan B-dir. Olacaqdı 10B + A. A-a əvəzinə + 10A + A. B-b əvəzinə də + 10B + B = 286. Ədədlər şəklində verilmiş iki rəqəmli ədədləri götürüb biz mərtəbə vahidlərinə parçaladıq. Onda 10A 11 a 21 bu da 1 22 22 a üste gelinsin 22 b beraber 286 ya her tarafı 22'ye bölsek a üste gelin b beraberdir 286 ile 22'ye bölen de 13'e testimizin cevabı oldu 13 bu oldu bizim riyazi kaydamız. Evvel de dediğim gibi mütləq bilməliyik. çox bir çox misallara tətbiq edəcək. Ondan da başqa başqa misallardır qarşımıza gələcək, təsvizəcək ki, istifadə edəcəyimiz usullardan bir olacaq. Amma sırf bu suala e, riyazi su təhqiq eləmək daha çox vaxt aparır. Ona görə də sırf bunun məntiqi bir qaydası da var. Gəl indi məntiqi qaydasına baxaq. Hətta iki qaydası var. Birinci belə bir qaydaya baxaq ki, toplama təbii ki, bilirik ki, başlayır axırıncı sütundan başlayırıq toplamağa. Axırıncı sütunda nə var? 2 dənə a, 2 dənə b-miz var. 2 dənə a, 2 dənə b-ni toplayanda bir 6 rəqəmi aldım. Əvvəlcə üstünə baxırıq ki, burada da 2 dənə a, 2 dənə b var. Onları da toplayırıq. Yəni toplananlar eynidir. Burada da 2a, 2b idi, burada da 2a, 2b idi. Əgər bunları toplayanda 6 eləmişdirsə, onda bu tərəfdə toplayanda 6 eləməli idi. Yəni cavab 66 şəklində olmalı idi. 6 deyilsə, yəni 66 deyilsə cavab. Deməli toplayanda 6 deyil. 6 deyil, nədir bəs? Sonu 6 ilə bitən bir ədəddir. Onda nə deyək? Əgər bunları toplayanda 16 olsaydı, 6 yazardıq, 1 yadda qalardı. Yenə 16, 1-dək yaddakı 1-dən olardı 17. Bu dəfə cavab olmalı idi 176. Cavab 176 deyilsə, deməli toplayanda 16 da alınmır. Onda belə çıxıb bunları toplayanda 26 imiş. 6 yazırıq şiadda, 26, 2 yadda. 26 2-də yadda 28 imiş. Yəni cavab 286 imiş. Onda nə nəticə çıxartdıq? 2a^2b = 26 imiş. a^b də bərabər hər tərəfi 2-yə böləndə 13 imiş. Bu da başqa bir usuldan daha tez cavabı tapmış oldu. Bir də üçüncü bir üsul var. Üçüncü üsulda nədir? Əslində üçüncü üsul elə burdan yaranan bir üsuldur. Bunu hər dəfə belə yoxlamamaq üçün 6 16 20 əmsal çətində daha qısa şəterə necə tapıla bilər? Onda da qaydamız belədir. Bu tip misallarda Misal daxilindəki hər hərfdən birinin cəmi bərabərdir. Yəni misal A B-lərdən qurulub, bir dənə A, bir dənə B cəmi bərabərdir. Bunu tapmaq üçün cavabın kənardakı rəqəmlərini birləşdiririk. Olur 26. Alından elədi bölürük birinci sütunda. Hər hərfdən neçə dənədirsə onun sayına. 2 dənə A, 2 dənə B olduğu üçün bölürük 2-yə. Bərabərliyi 13. Bu da ən qısa məntiqi üsullardan biridir. Bir daha təkrarlayaram. Cavabın kənardakı rəqəmləri birləşdirilir. Birinci sütunda hər hərfdən neçə dənədirsə, götürürük onun sayına. Amma bu qaydanı tətbiq etmək üçün iki şərt ödənməlidir mütləq. Hansı şərtlərdir? Birincisi, cavabın kənardakı rəqəmlərinin cəmi ortadakına bərabərdirsə. Yəni 2 üstə 6-nı 8 eləyirsə, bu qaydanı tətbiq eləmir olar. İkincisi də birinci sütunda hərflərin sayı bərabər sayı da olmalıdır. Yəni 2 dənə A, 3 dənə B, 4 dənə C şəklində sərlər müxtəlif sayıdadırsa, onda bu qaydanı tətbiq eləyə bilmərik. Yarı yazılısınla ya da yerinə rəqəm qoymaqla həll olunacaq. İndi irəlidəki testlərdə o tip suallarla da baxacaq. Axır ki, bu iki şərtə tabedirsə, yəni kənardakı rəqəmlərin cəmi ortbaçın veribsə və birinci sütun hərflər bərabər sayıdarsa, qısa şəklində tez kərardaşları birləşdir, hərəsindən neçə dənədirsə bölüyünün sayıla bərabər alınır 13 cavabı. İndi məsələn bununla tətbiq etdiyimiz bir suala baxaq. Məsələn, arada qalmış üçüncü sual. ABC cəmini soruşur. ABC cəmini soruşursa elə öyrəndiyimiz qayda ilə kənardakıları birləşdiririk 16. ABC hərəsindən bir dənə olduğu üçün bölürük 1-ə bərabərdir 16. ABC cəmi oldu testin cavabı 16. Bu qaydanı biləndən sonra bir çox suala şifahi şəkildə tezliklə cavab vermək mümkün olur. Və ya başqa bir sualla tətbiq edəyək məsəl üçün 6-cı sualda. 6-cı sualda bizdən ABC üç rəqəmli ədədinin maksimum qiyməti soruşulur. Bunu tapmaq üçün birinci tapaq görək bu ədədin rəqəmləri cəmi neçəsidir? A + B + C cəmi nəyə bərabərdir? Yenə həmən qaydaya tabe olcuq. Kənardakıları birləşdiririk 17. 1-ci sütunda hərəsindən bir dənə, bir dənə, bir dənə olduğu üçün bölürük 1-ə, bərabərldə 17. 17. Deməli bizə elə bir ədəd lazımdır ki, rəqəmlərin cəmi 17 olsun üç rəqəmli və üç rəqəmlərinin də maksimum qiyməti. Maksimum qiymət deyirsə, maksimum qiymət deyirsə. Təbii ki, yüzlüyinə ən böyük qiymət yazılmalıdır. 9 ən böyük rəqəm olduğu üçün a-ya yazırıq 9. İndi onluq və təklik gəldi. Beləlik, təklikə ən kiçik olanı qiyməti yazaq ki, yerdə nə qalsa onluğa düşsün ki, daha maksimum bir ədəd alınsın. İndi baxırıq c-yə. Mən c-yə 0 yaza bilərəm. 90 eləyir 9. Bəli, 90 eləyir 9. Şı, 9, 0, 9 ıı, ortaya da 7 düşə ıı, 9 17 olmasın. Ortaya da 8 düşərdi. Cavabları 980. Bu maksimumdur, amma bu testin cavabı ola bilməz. Nəyə görə ola bilməz? Çünki 0 ikinci ədədlə C-də əvvəldə, C əvvəldə işlər. Əgər mən C-yə 0 versəm, 0 əvvəldə gəlmiş olar. Bu da əvvəldə vurduğu vurduğum qaydalara ziddir. Onda belə çıxır ki, mən C-yə 0 qətiyan işlədə bilmərəm bu sualda. 0 işlədə bilmədiyim üçün yerdə qalan ən kiçik rəqəm verəcək bir rəqəm. Ondan sonra 900-sə bircəndə 10, 17-yə tamamlamaq üçün yerdə qalan 7-ni də veririk B-yə oldu 971. Və ya əksinə minimum ABC-ni istəsəydi, ABC-nin minimum qiymətini istəsəydi bu dəfə a-ya verərdim 1 c-yə verərdim ən böyük rəqəmi ki artıq yerdə nə qalsa düşsün onluğa heç ala biləcəyi çi qiymətini alsın 10 yerdə də qalan neçədir 7-dir onlarda elə 179 da bunun minimum qiyməti yəni 7-ci sualda da bizdən bunu soruşacaqlar deməli maksimum minimumları təyin edərkən bizim maraqlandıran əsas maksimum olmasın ilki öncə yüzlüyü sonra da onluğun ala biləcəyi qiymətdir Sonra başqa bir suala baxaq. Başqa bir suala baxaq. Məsələn, baxaq 8-ci suala. 8-ci sual necə bir sualdır? Artıq bu başqa bir tipdir. Deməli, C-nin üstünə M gəlib alıb sıfır. Mən burada tək-tək rəqəmləriçi yoxlasam, nəyin üstə gələcəyini sıfır eləyir. Yəni sıfır deyəndə 1400 sıfır yazılıb bir yadda qalır. Mən burada yoxlamalıyam 1 ilə 9-u, 2 ilə 8-i, 3 ilə 7-ni, 4 ilə 6-nı və bir də bunların tərslərini. Yəni 9 ilə 1-i, 8 ilə 2-ni, 7 ilə 3-ü, 6 ilə 4-ü. Bu qədər rəqəm yoxlayansa düzdür, cavab gələ bilər tapmaq olar, amma daha çox vaxt sərf olacaq sualı. Sə bu sualın daha qısa bir yolu var. Yolu da nədir? Misalə diqqət edin baxırıq ki, ABC ilə KLM-in -ilə cəmini verib, bir həvdə KLM-lə ABC-nin fərqini verib. Yəni eyni ədədlərin cəmi də var, fərqi də var. Elədirsə, bunu da belə bir əməliyyat aparaq. ABC üç rəqəmli ədədi bir X ilə KLM üç rəqəmlisini bir y ilə əvəz eləyək. KLM y dedik, ABC ilə x dedik. Yarananları tənlik şəklində yazaq. x + y = 680-ə, y - x = 278-ə. Alanda kiçik bir sistem tənlik. Tərəf-tərəfə toplayacağıq. Mənfi müsbət x-lər gedər. 2y = 958-ə y də bərabərdir 479-a. Apar b y yerinə 479 yazsam, 600-dən 479 çıxanda x tələyəcəkdir 201. X deyə demişdik ABC-yə. ABC deməli 201 imiş. Y də demişdik k eləmək halım dolacaqdır 479. Bizdən də ABC-ni soruşduğu üçün elə testimizin cavabı olacaq 201. Yəni bunu belə tətbiq eləmək, hər hərfi ayrı-ayrı doğru yox, birbaşı bir belə qısa müddətdə üç rəqəmli ədədin özünü hesablayıb birbaşa cavabı tapmış oldu. Sonra bu da bir suallardan biridir. Növbəti belə bir suala baxaq, 9-cu sual kimi bir suala. Düzdür, bu bir qayda deyil, indi deyəcəyim, sadəcə bir ipucudur. Çox misallarda qarışımıza çıxacaq, istifadə edəyəcəyimiz ipucularından biridir. Nədir ipucu? vokal m l k - k l m ədədinin birinci sütununda olan çıxma işarəsidir. m - k = 3 ifadəsi. Deməli bu suallardan biz belə bir nəticə çıxarda bilərik yənişə. Əgər l-dən l çıxsa, l-dən l çıxanda. Burda 9 yox, 0 versəydilər 0 olsaydı. Onda mən çox rahatlıqla yazardım ki, m - k = 3-dür. L-dən l çıxanda 0 eləyib, m-nə də k çıxanda alınan cavab olur 3. Bu belə olardı. Rahat şəkildə yazardıq. Amma burada 0 yox, 9 olması nəyə işarədir? 9 olması onu göstərir ki, əldən el çıxanda necə 9 olur? Bu o deməkdir ki, l özündən bir dənə onluq k-ya veribdi. Yəni 1 vahid azalıb. Azaldığı üçün artıq yuxarıdakı l-dən aşağıdakı l çıxmaq olmur. Ona görə m də özündən bir dənə verib. Verəndən sonra l-dən k çıxanda artıq 9 eləyir. İndi burada M-kayə təsiri nədir? Artıq M özündən bir dənə verdiyi üçün M-dən K-çıxandan sonra 3 qalıbsa, onda bu misalda M-K = bərabər eləməlidir 4. Yəni 1 vahid artıq elə götürürük. Çünki o verdiyi 1-i geri qaytaranda 3 artıb olacaqdı 4. Deməli qısası həmişə belə sual qarşımıza çıxanda bir əvvəlki üstünə baxırıq. Bir əvvəlki üstünə yəni nə yığdırır? Əgər M özündən nəsə veribsə, yəni 1 vahid veribsə, ötürübsə onda bunu bir artıq götürürük. Yəni ötürdüyün yeri qaytarıb 4 kimi. Yox özündən heç nə vermirsə, sadəcə elə burdan birbaşa çıxılıbsa, onda M tutaq q aşağısında nə varsa birbaşa özün götürə bilərik. Bu çıxma əməli bir çox suallarda veriləb və qarşımıza çıxacaqdır. Elə suala başlamısan da yarımçıq saxlamayaq. Bizdən M-i soruşur. M-i soruşursa -soruşur, ikinci misalda nə istifadə eləyə bilər? İkinci sətir bağlıdır ki, K M M K M cəmləməsidir. Əgər K M 3 olsaydı, təbii ki, bu da 3 olardı. 3 3 30-cu olardı testin cavabı. Amma e, cavab 253dur. Biraz əvvəl baxdığımız sualda kimi. Əgər 13 olsaydı 3 yazardı bir yadda, 13 bir də yadda 14 olmalı idi. Deməli 1253 30-cu budur o deyil. Onda KMM cəmi 23dur çünki 3 yazırğı 2 yadda, 23 2 də yadda 25 eləyib. Yəni K + M + E = 23ə ki 3 yazırıqçı yadda, digər tərəfdə 23, keçəldə 25 olur. Alanda bir dənə sistem tənliyi. Tərəf-tərəfə toplasam elə k-lar gedə, 3m = 4 ilə 23 elədi 27. 27. Burdan da m = m = 9 a. Bizdən m-i soruşduğu üçün cavab oldu 9. Bunu bu formada yazıb, yəni qısa müddətdə cavabı tapmış oldu. Amma bir-bir rəqəmləri axtarası olsaydı, bir az çox vaxtımız gedəcəkdi, biraz daha çox vaxtımızı alan suallardan biri olacaqdı. Sonra başqa bir suala baxaq. Başqa bir suala. Belə də elə qaydası olan axırıncı sual tipidir. 23 və 33 paralel baxacaq, eyni qaydaya tabedlər. 23 biraz daha qısa sidir, 33 bu biraz uzun variant olacaq. Əvvəlcə 23-dən başlayaq. 23 tipli suallarda belə bir qaydamız olacaq. Toplama əməlində. Sonuncu sütunda verilmiş. 3 dənə hərfdən biri olduğu kimi cavaba enirsə, onda digər ikisinin cəmi ona bərabərdir. Mə Bə bir daha təkrir edim. Əgər rəqəmlərdən biri varianta düşürsə, aşağı düşsə, digər ikisinin cəmi ona bərabərdir. Bunu bir qayda kimi yadda saxlayırıq. Yəni T üstəgəlsin P bərabərdir 10. Bizdən də nəyi soruşur? TP-nin hasilinin maksimum qiyməti. Yəni gəlin baxaq görək TP-yə hansı qiymətlər verə bilərik. Bir az əvvəl qeyd etdiyim kimi də, əgər biz rəqəm yoxlayacağıqsa, indən sonra indi bir neçəsində rəqəm qoymaqla da baxacağıq. Bir misalda rəqəm yoxlanırsa, qarışıqlıq yaranmasın deyə hər zaman başdan sırayla yoxlamaq lazımdır. Heç vaxt rəqəmləri ordan-burdan yoxlamayın ə onda daha uzun və daha bir qarışıq nəticə əldə eləyirik. Baştan sıra ilə yoxlayırıqsa onda nə ola bilər? 1 ilə 9, 2 ilə 8, 3 ilə 7, 4 ilə 6, 5 ilə 5 deyə bilmər yardı çünki T və P olduğu üçün eyni rəqəmlər verməyə olar. Bundan sonrasını yazma mənası yoxdur, artıq təkrarlanacaq. 6 ilə 4, 7 ilə 3, 8 ilə 2, 8 ilə 2 9 ilə 1 yuxarıdakıların təkrarları olar. Bizdən vurma soruşduğu üçün onsaq grupların yerini dəyişəndə hasil dəyişmir. Bu 4 cüt 4 cüt rəqəmin 4-ü də bu testin tamamilə doğru cavabıdır. Ona görə də bizdən maksimum vurma soruşduğu üçün hansının hasili maksimum sonuca götürəcək? 6 dəfə 4-ün 24, 7 dəfə 3-ün 21, 8 dəfə 2-nin 16, 9 dəfə 1-in 9. Maksimum dediyi üçün təbii ki 6 və 4-dür. Yəni 24 cavabını götürəcək. Düzdür, bu misalda o qədər də rəqəmləri sırayla getmək, yəni qarışlıq yaratmasa da, amma digər suallarda, daha birə çətinliyi yuxarı olan suallarda rəqəm yoxlayanda sırayla gedəndə həmişə daha avantajlı olur. Həm unutdulan rəqəm olmur, hər şey göz qabağında olur, champions istifadə edirik, həm də daha tez şəklə çatmış oluruq. Bir də sırf bu tip suallar üçün belə əlavə bir ipucu deyə bilərəm ki, əgər bizdən vurmanı soruşursa Rəqəmlər bir-birinə nə qədər yaxın rəqəmlərdirsə, hasil həmişə o qədər yuxarı olur. Bir-birindən uzaq yerləşən rəqəmlərin hasili aşağı olur. Bax, fikir verin. Bu ədədlər üstündəsinə 1 ilə 9 bir-birinə ən uzaq rəqəmlərdir. Hasili ilə minimumdur, 9dur. 4dən 6 ən yaxınlardır. 4nə aldı yaxın olduğu üçün bir-birinə vuranda elə 24. Ədədlər bir-birinə nə qədər yaxındırsa, hasil maksimum, bir-birinə nə qədər uzaq yerləşirsə, hasil minimum olur. Dedikçe bu sual indi 23 və 33-ə parallel baxacağıq. 33-də bu qaydanın daha geniş tətbiq variantı var. İndi baxaq 33-ə. 33-cü suala baxırıq ki, yenə heç bir rəqəm yoxdur. Amma həmin qaydaya tabedir. Qaydamız nə idi? Toplamada sonuncu sütunda üç rəqəmdən biri aşağıya düşürsə, digər ikisinin cəmi 10-a bərabərdir. Bu qaydanın bir ardı var. Ardı nədir? Ədədənin əməliyyat əvvəlcə sütunlarda təkrarlanırsa, yəni fərq yoxdur. İndi burada 2 dənədir, 3 dənə, 4 dənə, 5 dənə sütunda ola bilərdi. Əvvəlcərin hamısında həmin qayda təkrarlanırsa, həmin qayda nədir? Üçündən birinin aşağı düşməsi. Onda digər iki rəqəmin cəmi 9-a bərabərdir və cavabın ilk rəqəmi 1-dir. Bir daha təkrarlayım. Sonuncu sütunda olanda əməliyyat digər iki rəqəmin cəmi 10-dur. Əvvəlcə sütunlardadırsa digər iki rəqəmin cəmi 9 və cavabın iki rəqəmi 1-dir. K1 olandan sonra aparıb misal üçün K-ya 1 bir yazanda 1-in üstünə nə gələndə 10 eləyir? 9. N oldu 9. Ağparıb K-ya 1 bir yazanda 1-in üstünə nə gələndə 9 eləyir? 8. L də oldu 8. K1 idi, N9, üstə gələk 1, 8, 19 18 cavab verəcəkdir 37. İndi bunu Belə təsadüfi yadda saxlamayaq. Əslində bu hardan alınır? Qayda şəklində deyək. N buradan aşağı düşməsi üçün, yəni bunun mənası nədir? Niyə bura 0 yazırıq? N aşağı düşməsi üçün bunlar 0 olmalıdır ki, cəmi aşağıya sərbəst şəkildə düşə bilsin. NK müxtəlif hərflər olduğu üçün də hər birinə 0 0 yaza bilmərəm. Eyni olsaydı hər hansı 0 götürmə olardı. Müxtəlif hərflərdirsə 0-dan istifadə edə bilmərəm. 0 yaza bilmərəm isə sonu 0-dan bitən bir ədəd olmalıdır ki, L dəyişmədan aşağı düşsün. 2 dənə rəqəmi toplayanda sonu 0n eləyəcək ədəd ancaq və ancaq 10 ola bilər. Heç vaxt daha yuxarı 20, 30 ola bilməz, çünki 2 dənə rəqəmdir. Ən böyük 9, 8 belə yarsan 2 rəqəmin cəmi 17-dən böyük rəqəm eləyə bilməz, ədəd eləyə bilməz. Ona görə də 2 rəqəmin toplanmasının alınə yuvarlaq yəcən rəqəm 10 olduğu üçün 10 götürürük. İndi 10 üstünə də L gələndə 10 neçəsəsə L, L yazırıq bir yadda. Əvvəlki sütuna keçəndə ona görə 9 götürürük. Yadda 1 qaldığı üçün artdır. O yaddakı bir bu 9-u yenə 10 eləyəcək. Üstünə də n gələndə 10 neçəsə n, n yazırıq bir yadda. Həmin o yadda qalan 1-dir cavabın ən soluna keçən bir. Ona görə də ən soldakı rəqəmi 1 şəklində götürmüş oluruq. Bu da oldu bu qayda. Həm 23-cü, həm də 33-cü sualda 23-də daha yarısıya gələrdi amma 33-də qayda tam şəkildə tətbiq eləmək olur. Bunlar oldu bizim Yəni toplama çıxma əməliyyatının daxilində müəyyən qaydalarla tətbiq elədimiz, müəyyən qaydalarla olan suallar. Bir də e, belə bir ipucu var ki, çıxmada bir ipucu deyək ki, o birinci sütunda e, baxdığımız 9-cu sualda kimi özündən sonra ədəd vermək, e, yəni bir onluğu götürüb isə bir artıq götürmək məsələsi. Bir dəndə toplamada belə bir göstərim onda sizə ipucu var ki, qarşımıza çıxacaqdır belə bir ipucu var ki, toplama əsasında. Əgər alt alta toplamada iki rəqəmlə ə, tək iki dənə rəqəmin toplanmasından sola bir rəqəm çıxırsa, o rəqəm həmişə 1-dir. Məsələn bu 15-ci sualdır. A + B-də sola əlavə bir rəqəm çıxırsa, o həmişə 1-dir. Düzdür, bu burda başa görsən indi hərflər şəklində veriləndə, yenə yəni, hərflər şəklində verilməsindən baxaq irəlidəki bir suala. Məsələn, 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 daha irəlidəki bir suallardan çırəqəmin toplanması Hı, Məsələn 47-ci sualda iki dənə rəqəmin toplanmasından sola bir rəqəm çıxırsa, bu rəqəm həmişə 1dir. Çünki iki dənə rəqəmi toplananda 20-ni neçə ələmiyəcəyi üçün, həmişə 10-niçə eləyəcəyi üçün soldakı rəqəm həmişə 1dir. Bu 1dirsə C də 1dir. Onda rahat şəkildə cavab tapmaq olar. Yəni D üstə görək B = 1 ola bilməz də, iki rəqəmin toplananda 1 ola bilməz cüzi sıfır verə bilməsən heç birinə əvvəldə gəlib hər biri. 1dirsə onda 11-dir on ki, 1 yazıb 1 yadda, arda 11, 1 də yadda 12 kimi davam edib gedir. Bizdən də DB hasilinin maksimum qiymətini soruşur. Cəmi 11 eləyən maksimum nə? Bir az əvvəl dedik və bir-bir sadalamamaq üçün maksimum olması nə idi? Bir-birinə ən yaxın yerləşməli idi. Ən yaxın da hansılardı? 5-dən 6-dır ki, cəmi 11 eləyənlər arasında 5-i də 6-ya vuranda ərir 30 qiyməti 56-dır. Və təzədən burada 567483 onları bir-bir yox 92 bir-bir yoxlamağın mənasız oldu. Orazə müşahidə etdik ki, bir-birindən uzaqlaşdıqca hasilinə qiyməti aşağı düşə-düşə düşə gəlir. Minimumdəsə ən uzaqları 92-ni götürərdik, cavab belə yerdi 18. Bunlar qaydaya tabil olanlar. Bir də yerdə qalan böyük hissəsi artıq yerinə uyğun rəqəmlərlə Seçilik yazılacaq testlər olacaqdır. Məsələn bir dənələsindən baxaq. Uyğun rəqəmi seçilib yazmaqdan baxaq. Daha ki baxaq. Suallar daxilində 60 elə də olsun 9. Suala rəqəm axtaranda sual içərisində həmişə bu mövzunun əsas məqsədi ipuclarına irəliləməkdir. Yəni elə hər yerdən başlanıb rəqəmləri düzmürük. Elə rəqəmlər seçmək lazımdır ki, cavaba daha tez müddətdə irəliləmək olsun. Məsələn 69-cu sual. C-nin üstünə C gələndə alınır 0. İki variant var. C ya 0-dır ya da 5-dir. 5-dir. Niyə? 0-ın üstə 0 də gəldiyinə 5 eləyir. 5 üstə 5 gəldiyinə 10, 0 yazaq bir yadda qalır. İndi əvvəlki sütuna baxırıq. B-nin üstə gəldiyinə 8, A-nın üstə B gəldiyinə 7. Eyni rəqəmlərdir. Toplayanda bir dəfə 8, bir dəfə 7. Biz bilirik ki, toplamanın yerindəşində cəm dəyişə bilməz. Bəs necə oldu ki, bunların cəmi 8, bunların cəmi 7 oldu? ona görə oldu ki. Deməli bu sütunda yadda rəqəm qalmalıdır ki, yaddakı 1-nə həmən 7 bir dəfə 8 olub, artıq bu da olduğu kimi düşüb aşağı. Bu da ona işarədir ki, C-lərə bir 0 götürə bilmək. 0 götürsək yadda heç nə qala bilməz. Deməli C konkret 5 imiş. 10 yazaq bir yadda. Onda A + B = 7-dir ki, yaddakı 1 olub 8. A + B də bərabər 7-dir. Bizdən də ABC-nin minimum, C 10 e, minimum olsa minimumda olsa, maksimumda olsa C sabit rəqəmdir. C həmişə 5-dir bu sualda. Minimuma maksimuma təsir edəcək AB hissəsi. AB hissəsində nə yapıcı var? Cəmi 7-dir. A-ya minimum dediy üçün ən kiçik rəqəm 1-i versəm, yerdə də 7-yə tamamlamaq üçün yerdə qalır 6. 1 və 6, yəni ən kiçiyinin solda 165 qiymətini tapmış olduq. Yəni bu sualda demək istədiyim ondan ibarətdir ki, Biz rəqəmləri ilə təsadüfi yoxlamır. Yəni baxırıqca hardan rəqəm yoxlasaq, daha tez, daha konkret cavaba gedib düzgün cavabımızı tapmış olarıq. Bir dənə suala baxaq rəqəm qoymaqla. Məsələn 25-ci sual. CBT-nin bizdən cəmini soruşur. Baxaq görək necə olacaq CBT-nin cəmi. Baxırıq ki, yenə rəqəmləri tapıb yazmalıyıq. 5-in üstünə C gələndə 2 alınır. 500-də C gələndə 2 alınırsa, deməli C mütləq neçəsədir? 7-dir ki, 5 üstə 7 gələndə 12, 2 yazırıq, 1 yadda qalır. 2 yazırıq, 1 yadda qalır. İndi baxaq görək B-nin üstə T gələndə 1 alır. B-nin üstə B gələndə 1 alır. Nə demək? Deməli B ilə T-nin cəmi nəçə olmalıdır? B ilə T-nin cəmi 10 olmalıdır ki, yaddakı 1-lə də 11 yazaq, 1 yadda qalsın. Yadda saxlayırıq ki, şifrə proqram suallarının hamısında, istər 1-ci, istər 2-ci sual olsun, sualı həll edə bilməmişdə qabaq mütləq soruşlana baxmaq lazımdır. Çünki bizdən elə hərflər, yəni e, bizdən ola bilər ki, elə bir hərfi soruşar ki, onun insanın ən başında tapmış olarsa. Yəni ondan ötürü bütün hərfləri bir-bir tapmağa bir də ehtiyac qalmaz. Mütləq baxırıq suala uyğun, soruşlana uyğun həlləmək lazımdır. Soruşlan hərflər çıxdısa, həmin sualı artıq orada yekunlaşdırırıq ki, vaxtımız daha çox yetməmiş olsun. İndi bizdən soruşulanlar içərisində 7 var, 7-ni yazmışıq. İndi B və T lazımdır. B və T-nin onsu da bizdən cəmi lazım olacaq. Ona görə ayrı-ayrı tapıb da qətiyan vaxt itirmirik. Elə dedik ki, B üstə T gələndə 10-dur çüy, yaddaçı 1-dən 11, -11 olur. Uların cəmi də 10 olduğu üçün birbaşa ikisini əvəzinə rahatlıqla götürüb 10 yaza bilərəm. 10 üstə gəl 7 bərabər eləyir cavab 17. Yəni həmişə bir gözünüz soruşlanda olsun ki, ee burada görək cavabı necə tapmış ola bilərəm. Yəni daha tez cavaba irəliləmək üçün oradan mütləq ee ipuçlarından baxmaq lazımdır. Aydındır? C oldu 7, BT cəmi də oradan 10 olduğu üçün götürüb yazdıq yerinə. Testimizin cavabı oldu 17.